Binəqədi rayonu Xutor qəsəbəsində yaşayan sakinlərin evləri sökülür. Buradakı evlər Ziya Bünyadov prospektinin genişlendirilməsinə görə plana düşüb. Sökülməyən evlərin sahiblərinə isə evlərini boşaltmaq haqqında göstəriş verilib. Lakin evlərinin müqabilində sakinlərə az məbləğdə kompensasiya təklif olunub. Buna görə də sakinlər küçəyə tökülüb yolu kəsməklə bu haqsızlığa etiraz ediblər. Günlər gəldilər, kimin evinin sənədi var idi, sənədi olmayan aday, baxmayaraq sənədi var, sənədi yoxdur, hamısı başladılar, uçurtmağa, nəticədə göz qabağındadır, görürsünüz. Biz sənədə zada məhəl qoymadık, bir də Binəqədinin polis rəyəsinin rəisinin birinci mamilində buradaydı, o Maliyyə Nazirinin işçiləri də burada olur, onun da yol tikinti idarəsi, bütün qurumlarda Bakı Şəhər İcra Hakimiyyətinin nümayəndələrdir, hamısı da buradaydı. Hiç baxmadılar eninə uzunluğuna, damatın evini uçurtdular. Bununla ama razılaşmalar var diyorsan. Hiçbir razılaşma yok. Zamanın evini zorla söküldü. Razılaşma hiç kim razılaşma. Mesela o tarafta bir kişi de bir kişi almış yok. O kişideki ne tarz razılaşma o da belli değil. Ne şartla razılaşır, ne şartla razılaşmıyor o belli değil. Çünkü o kişi hiç razı, evvelden de razı değil. Sizin evi söküldüler hazırlıyor. Yoksa şartla bizim eve hele gelmeyipler. Ünlüme kimi burada dedi. Sabah bizim eve başlayacak. Bəs neyini edeceksiniz? O... Sabah gelip görürsünüz. Bir hara köçəcəksiniz? Yani köçədə gəlirlər, haraya düşəcəksən köçəyə. Maraqlı. Sizdən yəni razılaşma olunur? Heç bir evimizin bütün sənədləri heç bir razılaşma da yoxdur. Heç gəlməyib. Siz şikayət eləmisiniz mi? İndi ben bu sofra prezident aparatından geldim. Burada bizi göndərdilər baş nazir. Göndərdilər baş nazirin birinci müavini Əli Həsənovun qəbuluna. Onu da qəbul elədi. O bizə dedi ki, əgər sizin evin büdcəsi varsa, heç kim sizə yaxın gələ bilməz. Amma görürsən ki, yaxın gələr. Yani göstermişsiniz onu? Bak, bak. Kupsanın bir kopyası da onlar da desin. Bakalım o yok. Bəs necə yani? Eğer söz verirse onda bile çıkmıyor. Hanım o sual hocam, mənə yok onlara verim. O öz başına mənim olarak. Sizin özünüzə dedik ki, yani sizin evinizin bütçəsi var. Ha, bu kadar ki kvadratı da 1080 manat. Bundan artık bizim bütçəmiz de yoktu. Vermeye yapıldı da gelin kime de şikayet edin. Bəs o evin sənədi olanlar da gelir de yəqin. Biz sanki mənim evimin sənədi var ama biz mənim evimin sənədi var. Ona bakmırlar, hiç bakmak da istemiyorlar. Bəs necə yani? Onda siz demirsiniz ki, mənə belə deyirsiniz, amma evinin sənədi olanlar da çəkilir evləri. Deyirəm ki, baxmırlar, baxmaq istəmirlər. Yəni, fikrim sizə çatır. Yəni, yox da yer sizə ki. Sənədə də bax. Sənədə olmayan evlər daha yaxşı bulalım. Çünki güclü yeyintilər var. 100 kvadrat, 200 kvadrat yazırlar. Anlaşmalı şəkildə, maliyyə nazirliyi işçiləri. Yeyinti eləyir. Amma sizdə heç bir anlaşma olmayacaq? Bizdə anlaşma ola bilmir, çünki qupçalı evdir. O artıq pul da yaza bilməz, artıq yeyinti də ola bilməz. Sakinlər deyir ki, Prezident İlham Əliyev mənzilin hər kvadrat metrinə görə 1500 manat kompensasiya verilməsi haqqında göstəriş verib. Lakin evləri sökülən sakinlərə 1500 manat əvəzinə 700 manat kompensasiya təklif edirlər. Bizim evin kvadratını düz vermirlər. 700-dən, 800-dən verirlər, heç kimdən razılaşmır. Deyirlər 1080 manat. Yalan deyirlər, onu nə deyirlər, öz başlarına da düşüb hamısını bir sökürlər. Hamını sökürlər, zorakarlıq eləyirlər, belə şey olar. Sökürlər, belə şey olar. Qayda qanun yoxdur, hökumət yoxdur, polisləri hamısını gətirib tökürlər cəmatın üstünə. Bak, evlərimiz var, qupçalı evlərimiz var. Xeyir ola, niyə? Mənim öz xüsusi evimdir, mülkümdür. Nəyə görə? Mənimlə bərabər ev tikib, ev yaradım, ev qarib. 30 ildir, 40 ildir burada yaşayırıq. Xeyir ola. Mən sizə şikayət eləməmişəm. Bütün orqanlara demişik, bütün hər yana yazmışıq. Hər yana. Heç bir xeyri yoxdur. Polislər töküblər hamısını. Bir-bir öz başlarına söküb tökürlər. Bilmirlər içində, evin içində veş var, yoxdur. Hamısını el atıb bütün qazları kəsiblər. Dünən bütün günü qazsız qalmışıq. Bundan sonra işıqsız, susuz, hamısı evcənə qalıb. Evlərə bacar düşüb yuxarıda, iki evdə ev yanıb, bir kişi təmiz yanıb. Allah haqqı, qayda qanun yoxdur, cəmaatda. Bir günə gedək biz hardan ev tapaq? Hardan gedək tapaq? Evlər od qiyməti nədir? O verdiyi məbləğə biz gedib pul ala bilmirik axı. Və 40 ildir yaşayırıq, belə də şey ola. Elə şey versin, 8 baş ailə yaşayıram burada. Mən 8 baş ailəyə o pulla gedim nə alım? Öz başına alım. He? Öz başına alım. Adam belə iş görməz axı.
Biz ondan ne istiyoruz? Ne tarzıyor? Öz evimizin ne tarzı pulunu talep ediyoruz. Biz demedik ki cebimizden pul çıkardın, bize pul verin. 1500 maat gelsin, bizim pulumuzu versin, biz de könüllü yapılacak. Bizim yoksa burada ne işimiz var? Ümumi sahem 50 kvadratlı, ona mene 44.700 manat pul verir. Bak, ben onu istemiyorum. Ben ona ev versin, benim iki otağımın şəraitli otağımı. Gelsinler, çaysınlar da, baksınlar da, görsünler de hansı şəraitdə evim var. O evimin miqdarında ev versin, bu bir kilometr radiusunda. Pul istemiyorum. Eğer verebilmirsen, deyir Azerbaycan'da pul yoktur. Bu Azerbaycan'ın pulu niye yoktur, ben bilmirəm. Prezidentimiz bilirəm ki, 1500 memurla gelenler, deyirlər pul verenler ki, pul yoktur. Mən bilmirəm niyə yoxdur. Bizim dövlətimizin bilirəm ki, pulu da var. Azərbaycan xalqının rifahı naminə hər şey eləyir. Pulumuzu da yaxşı ayırıb gətirsinlər pulumuzu. Prezident bizdə çıxar. Siz özünüz getmisiniz. Prezident demiş. Hər yerə getmişik. Hər yerə getmişik. Prezidentə yazmışam. Bütün şikayətlərimizin cavabı getmişik. Mən rəyə yazmışam. Şikayetimizin cevabı gelir Hazar Yol Servisi'ne. Sadrıs'ta tanıya yazmışam. Bazar kıymetine uygun evler kıymetlendirilir. Yaxşı, bu bazar kıymetine uygun evler kıymetlendirilir. Mənə kəsilib 44.700. Bəs mən bazar kıymetiyle niye ev alabilmirəm? Bazar kıymetine prezident demiş ki, 300 manatdır deyir bazar kıymetiyle her kvadrat metre. Bunu da artırırlar, güya 600 eləyirlər. Bəs mən niye ev alabilmirəm? Bak burada onunla gedeyim ne alalım? Niye mən ev alabilmirəm? Zaman eləyəcəksin, söküləcəksin. Mən oturacağım evin altında, gelsin söysün başıma. Mən oturmuşam evin içinde, çıkmıram, mənə səhv edin. Heç nə məlumdur da, köçürülürük ama itkiylə. Bizim verilən məbləğlə biz sahəmizi təmin edə bilmirik, itirdiklərimizi bərpa edə bilmirik. Belə. Hələ sökəsi elə, indi görək nə vaxt sökəyələr, indi görək. Amma pul vermirlər də, yaxşı pul vermirlər. Ne kadar verilir prestasyon? 800, 1000, ne bileyim, 700, 800, bütün üzülü narazılık var da hamısı.